infrastruktur dağıdılıb, binalar sökülüb. Azərbaycan Prezidenti İlham Əliyev 2020-ci il sentyabrın 27-sindən sonra Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisinə atəşə tutması nəticəsində mülki əhaliyə dəymiş ziyanın ödənilməsi barədə sərəncam imzalayıb. Sərəncamda dağılmış və ya qəzalı vəziyyətə düşmüş yaşayış evləri üzrə məişət əşyalarına dəymiş ziyana görə hər bir ailəyə 6000, şəxsi əşyalara dəymiş ziyana görə hər bir ailə üzvlərinə 1500, digər ziyan dəymiş yaşayış evləri üzrə hər bir ailəyə isə 1000 manat məbləğində vəsait ödənilməsi nəzərdə tutulur. Gəncənin raket atəşinə tutulması nəticəsində bir qızı və üç nəvəsini itirən Ramiz Qəhrəmanov deyir ki, 6000 manata onlara dəymiş ziyanı bərpa eləmək mümkün deyil. Mənim evimdə bütün şərait, televizor var idi, kompüter var idi, mebel var idi, gəlimin cehizi zatam sonra da darmadağın olur. Mümkündür. 6000'e ne alabilirim ben, neyi ne alabilirim en iki zamanıda. Kuna mebeli var idi, hazırsa 3000'e kadar ona xərç koymuştu. Təkcə oktyabrın 17-sində Gəncənin raket atəşinə tutulması nəticəsində azı 14 bin sakin həlak olub, 55 nəfər isə yaralanıb. Qeyd edilək ki, Gəncə şəhəri həmin dövrdə bir neçə dəfə Ermənistan ordusu tərəfindən raket atəşinə tutulub. Bundan başqa Tərtər, Bərdə, Ağdam və Ağcabədi də daxil olmaqla Azərbaycanın döyüş zonasına yaxın rayonları müntəzəm Ermənistan ordusu tərəfindən atəşə məruz qalıb. Azərbaycan tərəfinin verdiyi rəsmi məlumata görə ümumilikdə 44 günlük müharibə zamanı 100-ə yaxın din sakin həlak olub, 400-dən çox adamsa yaralanıb. Tərtər şəhəri başda olmaqla onlarla tikili və yaşayış binası isə tamamilə dağılıb və ya yararsız hala düşüb. Fövqəladə Hallar Naziri Kemaləddin Heydarov APA-ya bildirib ki, müharibə zamanı Ermənistanın təxribatı nəticəsində ziyan dəymiş evlər bərpa olunacaq. Hazırda həmin ərazilərdə bir neçə qurum tərəfindən işlər aparılır və bu məsələlər yekunlaşdıqdan sonra bərpa işlərinə başlanacaq.